Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz işdən çıxarılmış işçinin işə bərpası zamanı əmək haqqı və sənədləri necə rəsmiləşdirilir. Bununla bağlı mən banker Aziz'a geniş məlumat vermişəm və sizlərin misalla bunu izah etmək istəyirəm. Gördüyünüz kimi burada qeyd olunub: Uğur Onur Qarayev MC-nin mühəndisi Səxavəddin Zeynalov səbəbsiz yerə 01.03.2019-cu il tarixdən işdən azad olunub. Müqaviləyə əsasən aldığı əmək haqqı 600 manat idi. Onun yerinə işə Sadiq Qarazadə götürülüb. 01.06.2019-cu il tarixli məhkəmənin qətnaməsinə əsasən işçi işə bərpa olunur. İşə götürən tərəfindən qətnamənin qəbul edilməsi ilə bağlı Əmək Məcəlləsinin 12-ci maddəsinin D bəndində bir qeyd var. Bu bəndə əsasən bu qətnamənin qəbulu məcburi xarakter daşıyır. Ekranda gördüyünüz kimi işə götürən əsas vəzifələrindən və məsuliyyətlərindən biri də fərdi kollektiv əmək mübahisələr üzrə məhkəmə qərarlarının qətnamələrinin yerinə yetirməkdir. Yerində işləyən işçinin əmək müqaviləsinə xitamın verilməsi Əmək Məcəlləsinin 74-cü maddənin 2-ci hissəsində belə bir qeyd var. Əgər qanunsuz və ya əsassız işdən çıxarılmış işçi işinə bərpa olunması üçün məhkəməyə iddia ərizəsi ilə müraciət edərsə və məhkəmə tərəfindən iddiası təmin olunaraq işinə bərpa edilməsi haqqında qətnamə qəbul edilərsə, onda işə götürən tərəfindən məhkəmənin qanuni qüvvəyə minmiş qətnaməsi dərhal icra edilərək o əvvəlki vəzifəsinə və ya razılığı ilə başqa vəzifəyə bərpa olunmalıdır. Bu zaman işə bərpa edilən işçinin yerinə götürülmüş işçi ilə bağlanmış əmək müqaviləsi bu məcəllənin 71-ci maddəsinin birinci hissəsində nəzərdə tutulmuş müvafiq araşdırma aparmaqla xitam verilə bilər. Və işçinin işdən azad olunması ilə bağlı 74-cü maddənin B bəndində belə bir qeyd var. Tərəflərin iradəsindən və ya istəyindən asılı olmayaraq əmək müqaviləsinə əsasən əvvəllər müvafiq işdə çalışan işçinin işinə bərpa edilməsi barədə məhkəmənin qanun qüvvəyə minmiş qətnaməsi olduqda xitam verilir. Belə olan halda Sadiq Qarazadə ilə son haqqı hesab edilərək 01.06.2019-cu il tarixdən Əmək Məcəlləsinin 74-cü maddənin B bəndi ilə onun müqaviləsinə xitam verilir. İşə girənə əmək haqqı. İşdən azad olunan işçiyə azad olma ayında faktiki işlədiyi günlərə görə əmək haqqı ödənilməlidir. Əmək haqqı adi qaydada qayda ilə faktiki işlədiyi günlərə görə hesablanır. Sonuncu işlədiyi ay may ayı olub və Sadiq Qarazadə 600 manat əmək haqqını sınav uyğun məcburi ödənişlər çıxıb əmək haqqısı verilir. Ümumilikdə işlədiyi müddət ərzində, yəni 3 ay ərzində ona 1800 manat əmək haqqı ödənilməlidir. İşə girənə məzuniyyət, əmək müqaviləsinə xitam verilməsi səbəbindən və əsasından asılı olmayaraq işçiyə işdən çıxan günə dək hər hansı şərt və məhdudiyyət qoyulmadan istifadə etmədiyi bütün iş illərinin əsas məzuniyyətlərinə görə pul əvəzi ödənilməlidir. Və belə olan halda Sadiq Qarazadə 3 ay işləyib, 3 ay 1800 manat əmək haqqı alıb. Onun illik əsas məzuniyyət günləri 30-dur, çünki mühəndis ixtisaslı kadr sayılır və 1800 bölünür 3 aya. Yəni işlədiyi ayın sayına
Və nəticədə 600 manat edir və 600 manat bölünür 30.4. Çünki bizə məzuniyyət çıxanın, daha doğrusu çıxmamış şəxsin bir günə düşən məzuniyyət pulu hesablamaq lazımdır. Belə olan halda 19 manat 74 qəpiyidir. Və 3 ay işlədiyinə görə ona ümumilikdə illik 30 günün 8 günü düşür. Və belə nəticəyə gəlmək olar ki, Sadiq Qaracadəyə 157 manat 96 qəpik məzuniyyət pulu əvəzi veriləcək. Və burada yalnız əsas məzuniyyət nəzərə alınır, yəni 30 gün. Staja görə məzuniyyət günü burada nəzərə alınmır. İşə girənə kompensasiya. İşçi il ərzində ona düşən məzuniyyət günləri üçün tam işləməyibsə, ona bu günlərə düşən kompensasiya ödənilmir. Misal üçün, il ərzində işçiyə 30 gün məzuniyyət günü düşür, lakin işçi bu ildə tam işləməyibsə, o zaman işlədiyi aylara görə ona mütənasib məzuniyyət günləri hesablanır. Yuxarıdakı qeyd olunan formada misalınıza əsasən isə Sadiq Qaracadəyə kompensasiya düşmür. İşə bərpa olunan sənədlərə işçinin işə bərpa olunması barədə əmr verilməli. Həmin əmrdə əvvəlki xitam əmri ləğv edilməli. Əmək kitabçasında ki, həmin xitam qeydinin etibarsız olması barədə yeni qeyd yazılmalıdır və işçinin iş ili və əvvəlki müqavilə şərtləri olduğu kimi qalır. İşə bərpa olunan əmək haqqı. Mühəndis işə qəbul olunduqdan sonra işdən çıxdığı tarixdən, yəni Səhabəddin Zeynalov misalda qeyd olunduğu kimi 01.03.2019-cu il tarixdən işdən azad olunub və o 3 ay müddətində işdə olmayıb və bu məcburi işə buraxılma sayılır. Belə olan halda ona 3 aya düşən 1800 manat əmək haqqı hesablanıb və məcburi ödənişlər çıxılaraq ödənilməlidir. İşə bərpa olunanın stajı işçinin işdən çıxması məcburi işə buraxma dövrü sayılır. İşçi işə bərpa olunduğu dövr üçün iş stajı itirilməmiş sayılır və məzuniyyət dövründə pensiya çıxdıqda nəzərə alınır. İşə bərpa olunanın digər vəzifəyə qəbul edilərsə, işçinin razılığı ilə digər vəzifəyə qəbul edilərsə və bu qeyd əmək məcəlləsinin 74-cü maddəsində öz əksini tapıb, yuxarıda da bunu qeyd etmişdim. Əvvəlki ümumi əmək haqqısı, yəni 1800 manat ona verilməlidir və əmək müqaviləsinin şərtləri işçi ilə işə götürən arasında razılaşdırılmış şəkildə dəyişdirilə bilər. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.